Ana və vətən sözləri hər zaman birgə səslənir. Bu iki məfhum həmişə ucu olub oğullar üçün. Fərid Ramazanov da vətənə kiçik yaşlarından bağlı idi. Uşaq ikən taxtadan avtomatlar düzəldər, sanki düşmənlə üz-üzə vuruşarmış. İçində böyütdüyü ən böyük arzusu isə vətəni yağıdan azad etmək idi. Gəlib evdə deyərdi ki, müharibə olsaydı, vuruşmağa gedərdim. Gəldi əskərliyinə getdi, əskərdə də hərbi prezident qvardiyasına düşdü. Oradan gözəl xidmət elədi, dəfələrlə mükafatlarla mükafatlandırdı. Ondan sonra fəxri fərmanlar da aldı oradan. Əskərliyinə qutu aldı, bunu işə çağırdılar yenə hərbi nəyə. Ora getdi işə, aprel döyüşlərində də iştirak eləyib. Əsas hədəfi ərazi bütövlüyümüzü təmin etmək idi. Ona görə də vətən müharibəsinə ilk qoşulanlardan olur Gizir Fərid Ramazanov. Müharibə başlayanın bir sözü oldu ki, axır ki, gözlədiyimiz gün gəlib çatdı. Onun bir sözü oldu orada. Yəni, bu müharibəyə hazır idi. Elə bir can atırdı ora. Axır ki, Rəbət Talışkəndə alınanda danışdıq. Şəhid olmaq xəbəri gəlib çatdı. Müharibənin son gününə qədər döyüşə bilməsə də, vətənə borcunu son damla qanına dək vuruşaraq ödədi. 29 yaşında şəhidlik zirvəsinə ucaldı. Amma düşmən bilməlidir ki, biz bir ölüb, min dirilirik. Vətənə əmanət qalan Uğur adlı övladı atası kimi vətənpərvər böyüdülür. Hal-hazırda müəlliməyəm, 3-cü sinif şagirdlərim var. Mən də 3-cü sinifə qardaşımın adını vermişəm. Mən də çalışıram ki, şagirdlərimi vətənpərvər ruhunda böyüdüm. Daim şəhidlər haqqında, vətənimiz haqqında, ordumuz haqqında, işğaldan azad olunan torpaqlarımız haqqında daima məlumatlandırırıq. Çalışırıq uğru da atası kimi mərd qorxmaz, cəsarətli böyütək. Qaxın qəhrəman oğlu, şəhid Gizir Fərid Ramazanov ölümündən sonra Azərbaycan Bayrağı Ordeni vətən uğrunda Suqovuşanın azad olunmasına görə medalları ilə təltif edilib. Nigar Davudova, Vüqar Mirzəyev, Günel Habil qızı, ASTV Xəbər.